Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina ve nebiyyina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve lanetullahi ala a'daihim ecmain. Bağışlayan ve mihriban Allah Tebaraka ve Teala'nın adıyla bugün növbəti bəhsimiz yenə də Qur'an-ı Kerim'den Təğabun suresinin izah ve təfsirinin ardındayıq. Keçən bəhslərimizdə qeyd olundu ki, Allah Tebaraka ve Teala bu surenin məfhum və mənasında iki tayfanın peşman olub öz əməllərinə baxmaqlığından qiyamətin günündə həqiqətdə uduzluqlarına yəqinlikləri çatacaq. Onlardan biri bir tayfa küfr əhlidir ki, nə Allahı qəbul edirlər, nə dini qəbul edirlər, nə İslamı, nə həqiqəti, nə həqqi və batil yolda olaraq batil şəkildə, zalim şəkildə dünyadan gedirlər və bunların yeri cəhənnəm olanda və yaxud da elə gözün bu dünyaya yuman kimi özlərinin nə qədər məğbun olduqlarına, yəni uduzluqlarına, yəni ömür sərmayələrin onlara verilmiş misilsiz bir sərmayəni, əbədi həyatın gözəl sərmayəsin puç və fitnə-fəsadda, günahda, zülümdə, zülümkarlıqda və ən çox da hər şeydən öncə Allahı inkar etməkliklə, qiyaməti inkar etməkliklə, hesab kitabı inkar etməkliklə özlərin dəhşətli şəkildə uduzmuş, peşman və bu peşmançılığın da heç bir faydası olmayan halətdə görəcəklər. İkinci bir qism insanlar da, bir dəstə insanlar da onlar ki, iman gətiriblər, və bu gətirdiyi imandan sonra əməl dəftərləri lazımı qədər salih əməllərlə dolmur və peşmançılıq çəkirlər ki, niyə görə biz iman da gətirmişdik, eləyə bilərdik böyük və Allaha xatir yaxşı əməllər eləyə bilək, amma bunlardan istifadə eləyə bilmədik, şeytan bizi vəsvəsə elədi, ta inki bunlar da özlərin, öz ömür sərmayələrin aldanmış və uduzmuş kimi hesab eləyəcəklər. Hər halda Allah Təbarikə və Teala Qur'an-ı Kerimin başqa bir ayəsində Müddəssir surəsinin 38-ci ayəsində buyurur, Kullu nəfsin bima kəsəbət rəhinə, hər bir nəfs istər fərdi cəhətdən olsun, istər ictimai cəhətdən olsun, ələ gətirdiklərinin girovundadır. Yəni, nə əməl eləyibsə, nə fikirləşirsə, nə cür həyatın qurubsa, onun da girovunda o şəkildə də qiyamətdə məhşur olacaq, gözün yuman kimi məhşur olacaq. Təğabun surəsinin 6-cı ayəsində Allah Təbarikə və Teala buyurur, Əuzu billahi minəşşeytanirracim, Zəlikə bi ənnəhu kənət tətihim rusuluhum bilbəyinat, fəqalu əbəşərun yəhdunənə, fəkəfəru və təvəlləv, وَاسْتَغْنَ اللّٰهُ وَاللّٰهُ غَنِيٌّ حَمِيدٌ Keçən ayədə, 5-ci ayədə Allah Təbarikə və Teala bir dəstə zalimların və imansızların və Allahı qəbul eləməyib,
hesab kitabı, qiyaməti qəbul eləməyənlər haqqında xüsusi bir əzabın nazil olduğunu xəbər vermişdi. Həm bu dünyada, həm də ki öləndən sonraki şübhəsiz onlara ağır və dəhşətli, vəhşətli əzabun əlim, əbədi bir əzab cəhənnəmi vədə verilmişdi. Keçən ayədə oxumuşduq. Buyurdu: Ələm tətikum nəbəəllezina nəbəullezina kəfəru min qəblə. Aya sizə keçən ümmətlər haqqında ki Allahı danmışdılar, Allahın dinindən, onun yolladığı peyğəmbərin qanunlarından üz çevirmişdilər və onlara gələn əzab, onlara gələn dəhşət, vəhşət sizlərə gəlib çatmayıb. Belə bir sual verilmişdi, amma əlbəttə ki çatmışdı. Görürdülər, bu gün də Ərəbistan və Fələstin yarımadasında olan o keçmişdəki ümmətlərin cəzalarının o qalıqlarından, əsərlərindən qalıb və tarix də, Quran-Kərim də başdan-başa bu əzablardan nəql olunur. Amma bu ayədə, 6-cı ayədə Allah Təbarək və Teala bu əzabların başqa bir cəhətinin, səbəbin açıqlayır ki, niyə görə bunlar imandan çəkildilər, niyə görə bunlar Allahı qəbul eləmədilər, hesab-kitab qəbul eləmədilər və tüğyan elədilər və Allahın da əzabı bunlar üçün artıq vacib oldu. Allah Təbarək və Teala heç kimin ibadətinə, itaətinə ehtiyacı yoxdur ki, gəlsin ona ibadət eləsinlər, itaət eləsinlər. Amma Allah Təbarək və Teala'nın qanunu budur ki, bəşər Allahı tanısın və könüllü şəkildə onun müqabilində bəndəçilik eləsin, onun dediyi qanundan, hüququndan fərdi və ictimai həyatda özlərin tənzimləsinlər və Allahın əbədi yaratdığı həyatda peşman olmasınlar. Ayənin tərcüməsində oxuyuruq, buyurur: O əzab, yəni həmin əzab ki, 5-ci ayədə küfr əhlinə, zalımlara, fasiqlərə, bütpərəstlərə gəlib onları məhv nabud eləmişdi və öləndən də sonra cəhənnəm onlardan ötürü hazır idi, bərzəx aləmində və qiyamətdə də onlardan ötürü şiddətli bir əzab hazırlanmaqsın elan olunmuşdu. Vurur bu əzabın səbəblərindən ən mühimi o əzab buna görədir ki, zalika bi ennehu daim peyğəmbərləri tövhid və öz peyğəmbərlikləri barədə onlara aydın dəlillər gətirirdilər. Yəni möcüzələrlə, dəlillərlə, sübutlarla gəlib isbat edirdilər ki, biz peyğəmbərik, biz Allahın nümayəndələriyik, bizi Allah seçib, biz özümüzdən bir şey demirik. Quran-ı Kərim başdan başa bu cür dəlillərlə, bu cür ayələrlə, bu cür möcüzələrlə, istər bizim peyğəmbərimizin haqqında sallallahu aleyhi və aleyhi və səlləm və istər keçmiş peyğəmbərin hamısının özlərinə uyğun möcüzələri və dəlilləri olub. Elə ki, onlar gəlib bu dəlilləri isbat edirlər. Məsələn, İsa aleyhissalam ölü dirildirdi. Allahın izni ilə Salih peyğəmbər dağın içindən dağı yarıb dəvə çıxardırdı palası ilə bir yerdə. O biri peyğəmbərlər Musa əsası ilə 9 möcüzə eləyirdi, əsa əcdahaya çevrilirdi, əsa dəyirdi, çayı 2 yerə bölürdü, müxtəlif möcüzələr. O biri peyğəmbərlərdə İbrahim əleyhisselam atəşin içində yanmırdı. Bütün bunlardan sonra o əsas iman gətirməyən tağutlar, zalımlar, onlar nə deyirdi? Ayənin davamında buyurur ki, onlarsa deyirdilər, məgər özümüzdən olan bəşər mi bizi doğru yola yönəldəcək? Yəni, bunlar insanın, bəşərin peyğəmbər olmasına
imam olmasına inanmırdılar. Ve bu gün də belədir. Əksəriyyət inanmır. Əksəriyyət görün nə qədər Qur'anı qəbul edib. 8 milyard cəmiyyətdən nə qədər qəbul ediblər. Nə qədər iman sahibidirlər. Beləliklə onlar bu bəhanə ilə ayənin davamında oxuyuruq ki, beləliklə onlar bu bəhanə ilə küfr əhli oldular və üz çevirdilər. Kəfəru və təvəllav. Həm küfr elədilər, həm də Peyğəmbərdən üç çevirdilər. Üç çevirməyin də mənası çoxdur. Qur'an-ı Kerimdə bəzilərin öldürdülər, şəhid elədilər, bəzilərin daşqalaq elədilər, bəzilərin otda yandırmaq istədilər. Nə müsibətlər açılmadı Allah Təbarək və Teala'nın göndərdiyi Peyğəmbərlərin, elçilərin başına. Bu özü bir tarixdir gərək. Bu barədə elə Qur'anı mütalə elədiycən, qiraət elədiycən, tilavət elədiycən, təfsirlərə baxdıqca insan dəhşətə gəlir. Nə qədər cahil, nə qədər küfr əhli insanlar olub, nə qədər fironlar olub, nə qədər zalimlar olub, indiki zalimlar kimi nə Allaha qəbul eləyiblər, nə Allahın dediyinə bir dəyər veriblər, Allahdan üç çeviriblər və hansı zülümlərlə, hansı cinayətlərlə məşğuldular. Ayənin davamında buyurur, yenə Allah onları məhv edərək iman və itaətlərinə ehtiyacı olmadığını izhar etdi. Yəni, bu tayfalar göydən daş yağdı başlarına məhv oldu. Əlbəttə, yenə qeyd edirəm, möminləri, peyğəmbəri və iman gətirənləri o az olduqlarına görə çıxartdılar. Çıxartdı Allah təbarikə o təala, xəbər verdi ki, məsələn, bu gecə çıxın. 5 nəfər, 10 nəfər Nuh peyğəmbərdən gəmidə 30 durdu. O biri peyğəmbərlərə xəbər gəldi ki, bax, bugün çıxın, 2 gündən sonra burada Allah Taala məhv-i nabud eləyəcək bu tayfanı, bu şəhəri, bu məmləkəti, bu kəndi. Doludur Qur'an-ı Kerimdə bu ayələrlə. La buyurur, onları, Allahın onları məhv edərək iman və itaətlərinə ehtiyac olmadığını izhar etdi. Yəni, bəziləri elə bil ki, mən namaz qıldım, day, dünya mənimdir, hər nə desəm eləyə bilərəm, ağlıma nə gəldi onu eləyə bilərəm. Biraz da hələ elm oxsam, lap belə şeytan vəsvəsə eləyər, kefim belə istəyir. Bunlar hamısı Allah dərgahında Allahın qəzəbinə gələn məqamlardır. Allah bunu nə sənin imanıva, sən mənə inansan da, inanmasan da, mən Allaham, mən qüdrət sahibiyəm, sən mənə möhtatsan, istər məni qəbul elə, namaz qıl, ibadət elə, istər qəbul eləmə. Amma fərq bundadır ki, hər an məhv olub, hər an həlak olub, əbədi bir atəşə düşə bilərsən. Bunu gözlə. Allah təbarik və teala ardında buyurur, zatən heç bir şeyə möhtac deyil. Və sifətləri həmd olunmuş, həmd səna edən və sitayiş olunandır. Bütün sifətlər əsmaul hüsna və ləhul əsmaul hüsna, bütün gözəl sifətlər, xüsusiyyətlər Zat-ı Paki Allah Təbarikə və Teala həmd olunandır. Ona fəqət tərif deyilə bilər, əgər tərif varsa və onun razı olduğu bəndələr təriflənilə bilər onun icazəsi ilə və Allahın da heç bir şeyə ehtiyacı yoxdur. 6-cı ayədə Allah Təbarikə və Teala bax, xülasə olaraq bu mənaları, bu məfhumları, bu nöqtələri bizə çatdırır. Əlbəttə, şəni nüzul ayə ki, qeyd olunur rəvayətlərdə, 6-cı ta 8-ci ayəyə qədər müxtəlif rəvayətlər var. Yenə də münafiqlərin o zahirdə namaz qılıb, ibadət eləyib, Peyğəmbərin yanında Mədinədə özün bir cür aparıb, sonra Peyğəmbərin dalıcan danışmaları, keçmiş cahiliyyətlərin önə çəkmələri və Peyğəmbərə o, belə deyək, iman gətirməməsin öz dilinə gətirməsi
Səbəb olur ki, bu ayə nazil olunsun. Şəni nuzuldur, amma umumi götürəndə Qur'an-ı Kerimin hər bir surəsi, hər bir ayəsi bütün bəşəriyyəti əhatə edir. İstər fərdi mənada, istər ictimai mənada və gələcəkdə ta qiyamətə qədər bu sonuncu kitabdır və bu kitab insanlara hidayət çırağı olmalıdır. Bugün zalimlərin və Fironların elədiyi cinayətləri əgər biz görsək, sonra Qurana müraciət eləsək, görün nə qədər Qur'an-ı Kerimlə və İslamla bu vəhşilər ki, hətta bu insanlara artıq vəhşi də demək olmaz. Da Hitler, o məlun bu cür vəhşiliklə önə getmirdi. O heç olmasa uşaqlara, qadınlara, hardasa bir qocalara rəhm eləyirdi. Amma bugünkü siyonizm Amerika və Avropanın o başçılarının iç yüzü açılan Fələstin müsibətində 85-ci gün, artıq 85-86-cı gündür, peşman olmaq əvəzinə uşaqların, qocaların, yəni hərbi nizami olmayan cəmiyyətlərin, azad cəmiyyətlərin, bu nizamilər, bu döyüş gedər, müharibə olar, döyüşçülərlə döyüşərlər. Amma bunlar öz raketləri ilə, öz o qırğın silahları ilə bütün texnologiya ki, bugünkü ən müasir texnologiya onların ixtiyarında var. Ancaq sakit cəmaatla vuruşurlar və göstərirlər ki, bunlar ümumiyyətlə insaniyyət adında bir şey bu siyonizmdə bu yahudilərin bu cür qan içən rejiminin niyyətində, onların nəzərində və Amerika və Avropanın o yalandan üzü bəzək içərisi vəhşi canavar, hətta vəhşi canavar da deməkliyi artıq bunlar üçün düzgün deyil, onlardan da aşağı səviyyəli bir tayfə ilə biz bugünkü cəmiyyətdə, bugünkü müasir dövrdə üzləşirik və görürük ki, bundan da müsibətli halət budur ki, İslam aləmində 1 milyard 200 milyon cəmiyyətin əksəriyyəti 99% müqavimət, vilayət və vilayəti fəqihi və müqaviməti və onun müqavimətin bayrağı altında olan Hizbullah, Yəmən və digər ölkələrin o Əhl-i Beyt aşiqləri, xalis Hüseynçilərin belə deyə çıxmaqlıqla cəmiyyətin başçıları, İslam cəmiyyətlərinin, İslam məmləkətlərinin başçılarının nə qədər bu qan içən rejimlərlə, siyonizm, Amerika və Avropanın o qan içənləri ilə nə qədər əlbir olduqları və onların da əlinin, əllərinin bu qana dirsəyə qədər batmasın, şahid edir. Təbii ki, Allah da barəkə atala bütün bunların hamısının cəzasını verir, verəcək və bunlar hamısı bu cinayətdə şərikdir. Amma qalib gələn yenə də Allaha iman gətirən, Qurana, Peyğəmbərə, Əhl-i Beytə bu yola sığınanlar istər fərdidə, istər umumi cəmiyyətdə bu yol qalib gələcək. İmam-ı Zaman da inşallah tezicən zuhur eləyən andan etibarən bu cür fasıqləri, bu cür zalimləri biiznillah Allahın həm möcüzəsi ilə, möcüzə qudrəti ilə, həm də özünün o xalis köməkçilərinin vasitəsi ilə inşallah zülmün kökün kəsəcək, qanın kökün kəsəcək və sülh ədli, ədalət-i ilahi yer üzündə bərpa olacaq. Və amma ayənin yenə xırdalıqlarına biz istəyirik Təğamun surəsinin 6-cı ayəsi Allaha imanın nəyə görə olmaması, nəyə görə insanlar, bəşər Allahın göndərdiyi bu peyğəmbərləri qəbul eləmirlər. Hansı bəhanə ilə? Nəyə görə bunlar Yaradanın ki, hər şey ondandır, xalikdəndir, onun qanunu əsasında yaşaya bilmirlər və onun
göstərişin qəbul eləmirlər, onun elçilərin qəbul eləmirlər. Bir neçə nöqtə burada istərdik ki, nəzərə çatdıraq. Əvvəl bundan ibarətdir ki, ayədən məlum olur ki, Allah təbarik və teala öz qanun və sözün özünün məxsus peyğəmbərlərinin vasitəsi ilə ki, onlar da insanların içərisindən seçilir, onların vasitəsi ilə çatdırır insanlara. Yəni Allah təbarik və teala istəsəydi mələk göndərərdi məsələn. Başqa bir tayfadan qeyri insan göndərərdi. Cin göndərərdi, nə bilim, o qədər məxluqatlar var ki, quş göndərərdi, heyvan göndərərdi. Bunların da Allah təala qudrəti var. Amma məxsus üçün bəşər, insan yer üzündə əşrəf məxluqat seçildi. Yaranmışlar arasında ən böyük şərəfli məxluqat insan seçildi və bu insanların da ən paçı, ən düzgünü həmin Allahın seçdiyi paç peyğəmbərlərdir. Allah o cəhətdən hər bir tayfanın içərisindən insan cinsindən, bəşər cinsindən peyğəmbər göndərir. Və bunun da səbəbindən biri bundan ibarətdir ki, o peyğəmbər insan olmalıdır, elə o tayfanın tanıdıqları adamların birinin içindən çıxmalıdır, o da o insanlarla yaşamalıdır, əməl nöqtəyi nəzərdən o da insanların bütün o fikrin, zikrin yaşadığı çətinliyi, xoş günü, şirinliyi, acılığı dadmalıdır və bilməlidir ki, insan psixologiyası nədir? Ona görə də Allah təbarək və təala çox yerdə qeyd edilir, niyə görə insan gəlir? Çünki o cahillər, nadanlar o tuğyan eləmişlər, bəzən insanların peyğəmbər olmasına görə imandan qaçırlar, bəhanə gətirirlər. Əlbəttə, bunlar hamısı bəhanədir ki, o da onların, bəşərin, bu cür insanların cahilliyinə səbəb olur. Və illa Allah təbarək və təala hər nə istəsə onu danışdıra bilər. Dağı danışdıra bilər, ağacı danışdıra bilər, heyvanları danışdıra bilər, quşları danışdıra bilər və danışdırıb da və dilləri də var. Quran-ı Kərimdə möcüzələr ilə bunlardan da işarələr olunub. Amma diqqət olunmalı budur ki, o zalimlar, o imansızlar ki, iman gətirmirlər və bəhanə edirlər, onlar deyirlər ki, əbəşərun yəhdunəna, aya bizi özümüzdən olan bəşər, insan gələcək, hidayət eləyəcək ki, biz bunu qəbul eləmirik. Boş, cəfəng bir dənə İddiadır, halbuki bu insanların ki, peyğəmbərlər idilər, Allah seçirdi onları və imamlar da bu cürdür Allah tərəfindən seçilib. Hər bir imamın özünün elm, mərifət, kəramət halətlərin biz bunların hamısını tarixdə görmüşük və imam zamanla gələndə xüsusi bütün peyğəmbərlərin möcüzəsi ilə və kəraməti ilə gələcək, yenə də bəziləri inanmayacaqlar. Bir bu məsələdir ki, Qur'an-ı Kərimdə bu mövzu ümumiyyətlə digər ayələrdə, surələrdə çox gözə dəyir ki, bəşər olmağına görə bəziləri qaçırlar dindən, bəhanədir. İkinci məsələ bundan ibarətdir ki, Allah təbarək və təala buyurur ki, mən ki sizi dəvət edirəm və siz iman gətirmirsiniz və qaçırsınız və küfr eləyirsiniz, və şeytanı yollara düşürsünüz, Allahın sizə ehtiyacı yoxdur. Allah özü ehtiyacsızdır. Gündəlik biz namazımızda deyirik, Qul huvallahu əhəd, de ki, Allah birdir, Allahu səməd. Allah səməddir. Səməd nədir? Səməd sadla, yəni Allah ehtiyacsızdır. Eyni halda ki, biz Allaha ibadət edirik. Bəziləri elə bilər ki, bəli, Allah deyir, vacibdir, tək gəlin, də vacibdir, qılağın. Xeyr, Allahın ehtiyacı yoxdur. Həmin namazın içərisində biz Allaha deyirik ki, Allah, sənin ehtiyacın yoxdur bizim ibadətimizə. Bizim ehtiyacımız var sənə ibadət etməkliyə. Bax, bu nöqtə həmin cahillərin müqabilində Allah Taala itibarək ala, onların cavabını bu cür verir ki, bəlkə sizə peyğəmbər göndərirəm, bəlkə deyirəm, ibadət eləyin, namaz qulun,
Birden fikirləşərsiniz ki, Allahın sizə ehtiyacı var. Xeyr. Vəstəğnallah. Allah ğənidir. Allah aslında sizə ehtiyacı, heç nəyə ehtiyacı yoxdur. Nəinki bəşərə. Və ondan sonra yenə buyurur, Vallahu ğəni. Allah hər şeyin ixtiyarı Allahdadır. Hər şey Allahındır. Sən özün də Allahınsan, mən özüm də Allahınam. Və Allah başdan başa zatən ehtiyacsızdır. Və bəziləri ki, peyğəmbərləri görürdülər, Allahın göstərişlərini görürdülər, əmrləri görürdülər, elə bilirdilər ki, elə düşünürdülər ki, Allah Taala'nın bunlara ehtiyacı var. Başqa ayələrdə, məsələn, bu mövzulara Allah bu cür toxunur ki, surələrdən birində, Əbəsə surəsində bir nəfər ki, iman gətirmir, üzün turşudur, ora bura peyğəmbərlə müxtəlif nazla danışır, ta ki, bu iman gətirsə, elə bir bəzilər var, o namaz qılandan sonra elə bilir ki, bu Allah buna borcludur, bu neçə il namaz qılıb, Allahın buna borcu var. Daimən özün, belə deyək, tələbkar hesab eləyir. Allah buyurur, Əmma mən istəğna fə əntə ləhu təsədda. Bəziləri ki, özüm balaca pıllı zatdı görür, altında maşını zadı, özüm cibin dolu görür, o özüm biraz təkəbbürlü aparır, deyir ki, mən pılım var, cibimdə evim var, maşınım var və Allah da bundan ötürü ikinci dərəcəlidir. Namaz, oruc, ibadət bundan ötürü ikinci dərəcəlidir. Allah buyurur ki, bu cür, ya Resulullah, bu cür insanlar, sən bunları istəyirsən, hidayət eləyəsən, bunlar sırf şeytani halətdə qəlib qalatdıblar. Bunlar hələ özlərini tanımayıblar. Bunlar bilmirlər ki, hər an bunların nəfəsi kəsilə bilər. Allahın bəlası hər an bunlara nazir olar. Bu cür insanlar hidayət olmayacaqlar. Çünki onlar özlərini artıq Allahdan ayrı hesab eləyirlər. Bəlkə də Allahdan özlərini güclü hesab eləyirlər. Nəuzu billah. Başqa ayədə, başqa surədə Ləyl surəsinin 8-10-cu ayəsində yenə həmin mövzuya işarə olunur ki, insanlar özlərin biraz qoltuqların altı şişəndən sonra, biraz pıllaşandan sonra da Allahın dediklərini qoyurlar kənara, elə bilirlər ki, bunlar dünya bunlarındır. Buyurur, əmmə mən bəxilə və stəğna. Bəziləri var ki, ya Rasulullah, paxıldılar, əsən Allahın verdiklərindən heç kimə vermirlər, qazanıblar da, amma onun özünün malı deyil, sənin onun sərmayəsi Allahındır, ömür Allahındır, nəfəs Allahındır, hər nə var dünyada Allahındır, pul da Allahındır, qaz da Allahındır, neft Allahındır, gümüş də, qızıl da, indi bu qazanıb. Bu qazanıb əlin açmır, elə bilir ki, bunundur, vəstəğna, özündə day, deyir ki, mən heç kimə ehtiyacım yoxdur, mən özüm ehtiyacsızam. Allah onun başına bir şillə vırır, onun, belə deyək, onu məzəmmət edir və kəzzəbə bil hüsna və kəzzəbə bil hüsna. Bundan əlavə Allahın da verdiyi vədələri də, o mükafatları da çəkəməm. Allahın verdiyi nimətdən ehsan eləsəm Allah yolunda, Quran yolunda, Peyğəmbər yolunda, yetim yolunda ehsan eləsəm, əsəm mənə heç bir şey yoxdur. Yəni bu artıq Allahın mükafatın savabını da saymır. O qədər tığyan eləyib, o qədər artıq elə deyək, harınlaşıb ki, pul var cibdə, artıq heç nə saymır. Allah buyurur, fəsəyüəssirhu lil usra. Ya Rasulullah, o darıxmasın. Onun bir günü gələcək ki, onun qulağının dibindən bir Allahın əzab şilləsi dəyəndə, o biləcək ki, çətinlik nədir, o biləcək ki, onun pulu nədir. O biləcək ki, Allahın əzabı nə deməkdir. O biləcək ki, bu dünyadakı 5 illik, 10 illik, 50 illik, 100 illik həyat nə imiş? O həyat heç bir saat da onun nəzərində sonda nəzərə gəlməyəcək. Bir saat, bir saat yarım Quran ayələrində. Başqa bir ayədə yenə də Allah təbarikə və təala Ələq surəsində buyurur, İnnəl insan ləyətqa ən ra'ahu stəğna.
Bak bu bugünkü töğyan eləyən o boynu yoğun xalqın malın yeyənlər, zalimlər, yəzidlər, müsəlmanları belə zülm qul kimi, kölə kimi saxlayanlara aiddir. Bax, innəl insan, bunu bəzən insan tığyan eləyir. Şeytanı dalda qoyur. Şeytan çata bilmir bunun zülmünə. Niyə görə? Ənra ustağına. Pul gəlir, milyardlar gəlir, xalqın malını yeyib, dağıdıb, tığyan eləyib. Kasıbı zindana, alimləri zindana töküb. Heç kəs bunun qabağında maddi nöqteyi nəzərdən baş qaldırmır. Millət də, xalq da kölə gününə düşüb və özlərin kölə hesab edirlər. Çün iman yoxdur, əqidə möhkəm deyil. Kərbəla məktəbindən lazımı qədər eşq ala bilməyiblər. Şəhadət məktəbin və şəhadəti zülmə qarşı, zülmkarlığa qarşı, tuğyana qarşı şəhadətin, ləzzətin bilmirlər nədir? Ona görə da gəlir bu cür zalimlər, firavunlar və yəzidlər zamanın hər zamanında, bugünkü zamanda da tüğyan edirlər. Ənra ustağına pul var, yemək var, qarın doludur, əlinin altında da qoçlar var, çomaqranları var, harınlamışlar var və bunlara da qarşı mübarizə aparan olmasa bunlar tüğyan edirlər. Və illa bunlara qarşı mübarizə olsa, görürsən, bunların hulqumundan tutub boynun ardından tutan görürsən mübarizəçilər, müqavimətçilər çıxanda bunlar gecə də yata bilmirlər. Nə qədər pulları olsa gecə yata bilmirlər. Çün məktəb-i aşura, məktəb-i eşq, məktəb-i şəhadət elə bir məktəbdir ki, bu insanlar belə deyək, keşnədilər bu yolda zülmü, zülmkarlığı və ədalətsizliyi qan tökməliyi aradan aparmaqdan ötürü bunlar eşqlə gözləyirlər ki, mənə haçan hardan dəyəcək qılınc zərbəsi, hardan dəyəcək güllə. Bu cür insanlar heç vaxt öz yolundan dönməzlər, Allaha eşq məhəbbətdən dönməzlər və necə İmam Hüseyn əleyhissalam şəhadətə yetdikcə nuraniləşirdi, onsuz da onlar nuranidir, Əhl-i Beyt. Amma hədisdə var, nə qədər ki o liqaullaha, Allahla görüşə, Allahla görüşə. Yəni son nəfəsi ki bu dünyadan ayrıldı, insan tez Allahla görüşür. Allahla görüş ki Qur'an-ı Kerim'də liqaullahdır, yəni pərdələr açıldı da qurtardı, imtihan qurtardı. Ruh uçur, aləmi kainatın hər tərəfinə gedə bilər. Şəhidin ruhu, möminin ruhu, möminənin ruhu. Və ondan sonra həm mələkəni görür. Bu Allahın özü ki görünməz. Yəni Allahın görüşü, Allahın qüdrətinin bütün qeybin gözə görünməsidir. Qeyb aləmindən insan çıxır öləndən sonra. Heç bir şey ona artıq gizli qalmır. İndi əksəri şeylər gizlindir. İnsan bilmir ki, o dünya bərzəx hansı aləmdədir, mələkələr necə ibarətdir. Bədə imamlar, peyğəmbərlər bunu görürlər, onlar üçün qeyb yoxdur. Amma biz adi insanlardan ötürü, adi möminlərdən ötürü ta o nəfəs ki qurtarmadı, onlar üçün qeybdir, bizim üçün qeybdir. Ellezine yu'minuna bil qeyb. Biz qeybə iman gətirmişik, görmədən iman gətirmişik. Çox şeyləri görmürük. İnsan çox şeyləri görmür ki, hədisdə var. Hər bir yağışın, bir dənəsin, bir mələkə gəlir, fovqu surəti bəşər, fovqu surəti işıq gəlir, qoyur yerə çıxır gedir. Hər bir qar dənəsin, yağış dənəsin. Allahın məmurları var. Onlar o işlərlə məşğul olur. Göz yumulan kimi bunlar görünəcək. Bərzəxtə və qiyamətdə də hər bir şey. O aləm artıq başqa aləmdir. Bu aləm imtahandır. Və ona görə də dualarda var, İmam Sadiq əleyhissalamdan buyurur ki, İmam gecələr ibadət eləyəndə duada belə oxuyardı, qunutda. Allahümme həbbib iləyyə liqaək. İlahi, son görüşü ki, son nəfəsim ki, sənin qudrətini görəcəm və gözlər açılacaq. O günü məndən ötürü ən sevimli, ən sevdiyim bir məhəbbət bəslədiyim bir gün qərar ver. Çünki sənin eşqün artıq orada tam bəyan olunacaq. Mən hər şeyi görəcəm, mən öz
imanımın nəticəsini görəcəm. Təsəvvür, yəni ölüm arzulamaq. O gün ki, onsuz da arzulasaqsa, arzulaması o da var. Ruh həmin günü məndən ötürü qəm-qüssə qərar vermə. Düzdür, insan gedəndə yerdə qalanlar ağlayır. Amma o insan özü ağlamır. O insan indi ona hazır olmalıdır. Yəni, şəhidlər də belədir. Şəhadət də bu cür eşq məktəbidir ki, insan o vaxt şəhid hesab olunur ki, şəhid olmamışdan gərək şəhid ola. Yəni, nəfsin şəhid eləyə, hazır ola o şəhadədə ki, bəli, mən nə vaxt dünyadan geçsəm, o şəhadət məndən ötürü qismət olsun. Nə qədər ki, insan o əsl şəhid şəhadətin bu dünyada özü üçün nəfsində hazırlamayıb, ona şəhadət nəsib olmaz. Yalandan, palandan, dildə belə şuarlar var, amma onun özünün əlamətləri var. Bəs insan tüğyan eləyəndə Allahı da yaddan çıxır. Allahı da yaddan çıxarır. Sonra başlayır müxtəlif şübhələrlə bu cür ki, aya məni bəşər gəlib idarə eləyəcək, mənə mələk gəlsin. Bilmirəm, Peyğəmbərə dedilər ki, o dağ, Əbu Qubeys dağın Allah qızıl eləsin, biz imam gətirəcəyik. Peyğəmbər uça-uça gəlsin, qanadları olsun, Quran ayələrdir. Peyğəmbər qanadı ilə uça-uça gəlsin, böyründə də iki dənə mələkə uçsun, biz ay inanaq bu Peyğəmbərdir. Əslən, bəziləri deyirlər ki, əslən, bu Peyğəmbərdir. Quran-ı Kərimdə, Ərəf surəsi 75-də buyurur ki, münafiqlər buyurur, küfr əhli, ətəələmunə ənə salihəm mursəlum min Rəbbi. Siz nə bilirsiniz bu salih Peyğəmbər ki, daşın içərisindən, dağın içərisindən dəvə çıxardıb, gözünün qabağına qoyub, bunlar iman gətirmirlər, deyilə, bu Peyğəmbər döy. Başqa yerdə bir Allah təbarikə və təala bir imanlı mömin kasıbı gətirir, mülk verir ona, ona yəni peyğəmbərlik verir, rəhbəriyyət verir, bir qoşunun başçısı qəbul edir, ənna yəkun ləhul mulk. Gəlib deyirlər, ki, bu ki, kasıbdır, bu nədir bizə rəhbər ola, malik ola bilər, şah ola bilər, rəhbər ola bilər, peyğəmbər ola bilər. Biz dövlətdən gələ peyğəmbər seçiləyirdik. Ona görə də bu ayədə əbəşərin yəhdunana, yəni əslində bunlar həm Allaha qəbul eləmirlər bu sözlə, qiyamət haqqında da bu cürdür. İndiki bəzi namaz qılanlar hələ qiyaməti başa düşə bilmirlər. Diqqət eləyin, Səcdə surəsinin 10-cu ayəsində Allah təbarikə və təala buyurur, bir bəhanə ki, bunlar inanmırdılar öləndən sonra diriləcük, deyirlər, İza dələlna fil ərd əinna ləfi xəlqin cədid, Səcdə surəsinin 6-cı ayəsi. Aya, biz ölüb torpağa qarışandan sonra, çürüyəndən sonra, yəni təzədən Allah təbarikə və təala bizi təzədən bir insan şəklində yarada biləcək. Buna inanırsınız siz. Necə günləri keftamaq içində elə həmin sözlərdir, bəziləri deyirlər bədbəxtçilikdən. Bütün bunların hamısını Allah təbarikə və təala cavab verir ayələrdə ki, bəli, səni torpaqdan bir dəfə yaradan Allah təbarikə və təala sən ölüb təzədən torpaqdan olandan sonra yenə də yaradacaq. Başqa ayədə buyurur, əfixl, aya siz bu qədər göy aləminə, bu qədər göylərə, kainata baxmırsınız ki, biz onları biz yaratmışıq. Sən cılız bir zərrə bir insanın təzədən torpaqdan yaranmasına bizə şəkküz var. Və yenə də bunların hamısının ayənin sonunda Allah təbarikə və təala buyurur ki, siz iman gətir sözsə, gətirmə sözsə, gətir söz özünüzə xeyirdir. Gətirmə söz özünə zərərdir. Küfr elə söz, günah elə söz, özünə günah atəş yığırsan. Amma iman gətirsin, əməli salih eləsin, ömürdən yaxşı istifadə eləsin, yenə də özünə xeyir qazanırsan. Allahın rəhmətidir, mərhəmətidir. Vəstəğnallah, Allah özü qənidir, ehtiyacı yoxdur heç bir şeyə, nəinki bəşərə. Və başqa bir ayədə Allah təbarikə və təala diqqət eləyən buyurur ki,
İn tekfuru entum ve men fil ardı cemiyen fe innallaha le ganiyyun hamid. Eğer siz her bir zamanda olan insanlar ve bütün yeryüzünde her ne varsa küfr ehli olsa, herkes imandan çıksa, yine de Allah'ın kudretine zerre kadar nese bir şey eskilmez ve Allah Teala her şeyi mehveliyer. Ama Allah'ın lütfu inayeti budur ki Allah insana ömür verir, fırsat verir, tövbeleri kabul etmek için vakt verir ve insan da gerek bunların hamısından istifade eliye, tarihe dikkat eliye, tarihi bir bir araştıra. Fezâgu ve bâle emrihim 5. ayada buna qeyd edilmişdi ya, tarixi araşdırın, görün küfr əhlinin, görün günah əhlinin axırı tövbe eləməsə hara gedib çıxacaq, görün Allah'ın qəzəbi hara qədərdir, əzabun əlim. Allah həm bu dünyada, həm axirətdə ateşli cəhənnəmin ateşini dadızdırır, əzabı dadızdırır. 5 dəqiqəlik, 10 dəqiqəlik deyil, Allah'ın əzabı bəzən əbədidir. Hum fiha xalidun. Ve bütün tarih boyu Allah Tebaraka ve Teala peygamberleri insanlardan seçip, kişilerden seçip, kadın da seçmiyor. Bunda özünün hikmeti var. Bunların hamısının mucizeleri olup, ama yine de küfür ehli özlerinin o nadanlığına, tuğyanlığına ve günaha müptela olmalığına göre dinden, imandan kaçıblar. Bugün de kaçanlar var. Amma xoşa onların halına ki iman gətiriblər, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissəlamın yolunda, Aşura məktəbin, Ləbbeyk ya Hüseyn deyənlərin yolundadırlar, müqavimətin ön cəbhəsində və bir dəstə şəhid olub, necə Sərdari İslam, Şəhid Qasim, General, yəni müsəlmanların iftixarı, hətta qeyri-müsəlmanlar da onu özünə iftixar seçirlər, İftihar kimi baxırlar zulmün ve zulümkarlığın mukabilinde. İnşallah Allah tebaarik ve teala bizleri de bu cür şehitlerin sırasında karar versin. Hüseyinçileri vaffak eylesin. Mukavimet ve mübarizah ehlin inşallah her yerde galip karar versin. Vilayet ve vilayeti fakihin bayrağı altında zindanda olanlarımızı tezicen izzetle azad eylesin. Zulmün ve zulümkarlığın kökünü kesmeliği de İmam-ı Zaman'ın en yakın kömekçilerinden inşallah bizler de karar versin. Selamun Aleyküm ve Rahmetullah ve Berekatuhu.